paytaxtda klassik avtomobillərinin sərgisi və yürüşü keçirilir. Artıq ənənə halını alan yürüş qeydiyyatdan keçən klassik avtomobillərin həmçinin Heydər Əliyev mərkəzindəki daimi sərginin bəzi eksponatlarından ibarət nəqliyyat vasitələrinin dəniz kənarı Milli Parkda nümayişi ilə başladı. Yürüşdə 1984-cü ilədək istehsal olunan avtomobillər iştirak edir. Onlardan bəzilərini siz görürsünüz. Onların arasında ən qədim nəqliyyat vasitəsi 1929-cu ildə istehsal edilən Mercedes-Benz Gazel-dir ki, o da burada nümayiş olunur. Bununla yanaşı yürüşdə müxtəlif illərin bir-birindən unikal retro maşınları tamaşaçılarda nostalji hisslər yaradır. Bura gələn hər kəs izləyir və sadəcə zövq alır. Dənizkənarı Milli Parkdan start götürən klassik avtomobillər şəhərin mərkəzi küçələri ilə yürüş edəcəklər bugün. Klassik avtomobillərin yürüşü və sərgisindən sonra 3 nominasiya üzrə qaliblər olacaq ki, o da tədbirin sonunda baş verəcək, baş tutacaq. Deməli, nominasiyalar ən unikal avtomobil və ən rəngarəng geyim nominasiyalarında qaliblər müəyyənləşdiriləcək. Sonra isə qonaqları möhtəşəm konsert proqramı gözləyir.